Binəqədi rayonu Süleyman Sani Axundov küçəsində polis və icra hakimiyyətinin nümayəndələrinin iştirakı ilə ağaclar kəsilib. 6 mart səhər saat 11 radələrində ərazidəki 27-yə yaxın ağac baltalanıb. Bu barədə sakin Natəvan Əliyeva Abzas mediaya məlumat verib. Ağaclara kol deyib kəsdilər. Etiraz elədik deyə qadınları, qızları bölməyə dəvət etdilər. Biz oranı 6 ildir qoruyurduq. Hal-hazırda ərazidə heç nə yoxdur. Ağacların kötükləri qalıb. 35 ilin ağacları kəsildi. 6 ildir biz o ağacları necə qoruyurduq? Bu da nəticəsi. Son. Hadisə baş verən vaxt çəkilişlər aparmışdıq, lakin telefonlarımızı yığıb hamısını sildilər. Sakinlər iddia edir ki, ərazi binanın həyət yanı sahəsi olsa da qanunsuz olaraq satılıb. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqe olarsa işıqlandırmağa hazırıq.